Azərbaycan tarixinə yeni bir səhifə əlavə olunub. Azərbaycan xalqına həsr olunmuş Tarix Laboratoriyası adlı yeni kitab nəşr edilib. Qeyd edək ki, Azərbaycan Neytral Sərt Millətsevərlər Birliyinin sədri, müəllifi olduğu İbrahim Azəri bəy Həsənovun bu kitabı tarixə baxış kitabının davamıdır. Vətənə özü qədər, gücü qədər, sözü qədər xidmət edən İbrahim Həsənovu bu əlamətdar gün münasibəti ilə Kanal 24 və İsrail-Azərbaycan Dostluğu İnternet TV-nin kollektivi ürəkdən təbrik edərək, yaradıcılıq uğurları diləyərək, vətənə xidmət etməkdən heç vaxt yorulmayasız deyirik, əziz vətən oğlu.